Mən hazırda Ağalıda 33 saylı seçki məntəqəsindəyəm və istəyirəm ki, seçki məntəqəsinin sədrinə yaxınlaşaq, ümumilikdə vəziyyəti öyrənək, indiyə olan vəziyyəti və hazırda biz elə müşahidə aparırıq özümüzdə. Hər vaxtınız xeyir, özünüzü təqdim edin, zəhmət olmasa. 125 saylı Zəngilan Qubadlı seçki idarəsinin 33 saylı seçki məntəqəsinin sədri Allahverdi Nəcəfov. Necədir ümumilikdə proses? Saat 8-də məntəqə açılandan indiyənə qədər seçici aktivliyi davam edir. Özünüz də müşahidə elədiyiniz kimi hal-hazırda seçicilər öz namizədlərinə şəffaf və demokratik şəkildə səs verilir. Ümumilikdə Ağalıda ümumi olaraq nə qədər seçici sayı var? Ağalıda 813 seçici sayı var. Onlardan 13 nəfər ilk dəfə səs verənlərdir və bir nəfər yaşlı nümayəndəmiz var səs vermə hüququ malik olan. Hal-hazırda da 460-470 nəfər arası seçicilərimiz səs verib. Bəs daşınan qutu üçün müraciət eləyən olubmu? Daşınan qutu üçün müraciət eləyən olmayıb, ona görə də daşınan qutu məntəqədədir hal-hazırda. Hal-hazırda məntəqədə qanun pozuntusu olmayıb və şəffaf və demokratik seçki aparılır. Təşəkkür edirəm, minnətdaram. Bəli, bir daha qeyd eləmək istəyirəm ki, artıq seçki prosesi davam eləyir növbədən kənar parlament seçkiləri və xüsusilə vurgulamaq istəyirəm ki, birinci dəfə, ilk dəfədir ki, Azərbaycan tam olaraq ərazi bütövlüyünü tam təmin etmiş şəkildə parlament seçkilərini keçirir və suveren ərazilərimizdə, Xankəndidə, Şuşada, Zəngilanda və hazırda da biz Zəngilandayıq, Ağalıdayıq və bütün bu ərazilərdə vətəndaşlarımız səs vermə hüququndan istifadə edirlər və seçkidə iştirak edirlər. İndiyə olan ən son məlumatlar hələ ki, bizdən bunlardır, söz sizdə, Əsmər.